Haber verdiğimiz gibi bugün Yeni Azerbaycan Partiyası Siyasi Şurası'nın toplantısı kesildi. Toplantıdan sonra Azerbaycan'da Milli Meclis'in bırakılacağı ve növbeden kenar parlament seçkileri kesilecek. Unikal Orgun elde ettiği malumata göre 2020. yılın aprel ayında geçirilmesi nezarda tutulan parlament seçkilerinde iştirak etmeyen hazırki milletvekillerinin ilkin siyahısı belədir. Oktay Əsədov, 45 saylı Abşeron Seçki İdarəsi. Aqil Abbas, 83 saylı Ağcabədi Füzuli Seçki İdarəsi. Ağacan Abiyev, 32 saylı Suraxanı 3. Seçki İdarəsi. Hacı Salayev, 44 saylı Sumqayıt Xızı Seçki İdarəsi. Fəzail Ağamalı, 60 saylı Salyan Neftçala Seçki İdarəsi. Eldar İbrahimov, 4 saylı Naxçıvan Şəhər Seçki İdarəsi. Mirzəcan Xəlilov, 1 saylı Sumqayıt 1-ci Seçki İdarəsi. Sahib Əliyev, 95 saylı Tərtər Seçki İdarəsi. Rafiq Məmməd Həsənov, 104 saylı Gədəbəy Tovuz Seçki İdarəsi. İlxan Süleymanov, 85 saylı Şamaxı Seçki İdarəsi. Xan Hüseyin Kazımlı, 66 saylı Biləsuvar Seçki İdarəsi. Madər Musayev, 10 saylı Binəqədi 3-cü Seçki İdarəsi. Əsabil Qasımov, 79 saylı İmişli Seçki İdarəsi. Valeh Əsgərov, 102 saylı Samux Şəmkir Seçki İdarəsi. Zeynəb Panlarova, 50 saylı Abşeron Qobustan Seçki İdarəsi. Arif Rəhimzadə, 61 saylı Neftçala Seçki İdarəsi. Tahir Kərimli, 87 saylı Aksu İsmayıllı Seçki İdarəsi. Fazil Mustafa, 26 saylı Sabunçu 1-ci Seçki İdarəsi. Bəxtiyar Sadıqov, 119 saylı Ağdam Kənd Seçki İdarəsi. Fəttah Heydərov, 116 saylı Qəbələ Seçki İdarəsi. Hüseyin Bala Mirələmov, 33 saylı Xətai 1-ci Seçki İdarəsi. Eldar Quliyev, 28 saylı Sabunçu 3-cü Seçki İdarəsi. Hadir Əcəbli, 74 saylı Lənkəran Kənd Seçki İdarəsi.